qayıdacağım Bakıya, öz ailəmə, ailəm məni gözləyir. Mən artıq xoşbəxtəm. İnsan var ki, hər şey var, ailəsi yoxdur. Amma insan var ki, ailəsi var, ola bilsin. Hansısa bir işdə onun uğurluğa gətirmir. Amma o ailə ona dayaqdır hər zaman. Bu birinci cavab. İkinci cavab odur ki, biz buraya əgər gəlmişiksə 12 nəfər, biz artıq qalibik. Çünki bizi çox bir insanlar doğrudan da yaxşı vokalçılar arasından seçiblər. Biz artıq qalibik çünki biz gəlib qərib ölkədə bizə belə qayğı göstərilir, belə bir informasiya, məktəb, biz məktəb keçmişik oradan da burada. Amma bununla da bərabər hardasa ulduz həyatı keçirirsiniz. Ulduz həyatı keçirirsiniz. Hello, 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 is it me you looking for? Tell me how to win your heart, for I haven't got a clue. But let me start by saying,